Müttəfiqlik haqqında imzalanmış Şuşa bəyannaməsi Azərbaycan-Türkiyə əlaqələrini ən yüksək zirvəyə qaldırır. Bunu Prezident İlham Əliyev Şuşada mətbuata bəyanat zamanı deyib. Əziz qardaşım Azərbaycanda dəfələrlə olub, ancaq ilk dəfə Qarabağ torpağında Şuşada biz bir yerdəyik. Bu səfərin tarixi əhəmiyyəti var. Çünki bugün imzalanmış birgə bəyannamə, müttəfiqlik haqqında bəyannamə əlaqələrimizi, ilişkilərimizi ən yüksək zirvəyə qaldırır. Bəyannamənin adı müttəfiqlik haqqında bəyannamədir və bu ad özü-özlüyündə hər şeyi göstərir, hər şeyi deyir. Biz bugün yeni, keyfiyyətcə yeni əlaqələr qurmuşuq və bu bəyannamədə göstərilən bütün müddəalar bizim gələcək işbirliyimizin təminatçısıdır. Azərbaycan Prezidentinin sözlərinə görə bəyannamədə Zəngəzur dəhlizinin açılması ilə bağlı çox açıq ifadələr öz əksini tapıb. Bu da 2-ci Qarabağ müharibəsindən sonra yaranmış yeni geosiyasi vəziyyətin nəticəsidir. Bəyannamədə bir çox önəmli məsələlər öz əksini tapır. Onların arasında iki məsələni xüsusilə qeyd etmək istərdim. Birinci, müdafiə sahəsində əməkdaşlıq, işbirlik məsələsi müdafiə sənayi sahəsində və qarşılıqlı hərbi yardım məsələləri bu bəyannamədə öz əksini tapır. Bu, tarixi nailiyyətdir. Biz bir daha göstəririk ki, bundan sonra da hər zaman bir yerdə olacağıq. Bundan sonra da bir-birimizin təhlükəsizliyini təmin edəcək. Necə ki, bugünə qədər Türkiyə və Azərbaycan bütün məsələlərdə bir yerdədir. Bundan sonra da bu belə olacaq. İkinci önəmli məsələ, önəmli məsələlərin arasında nəqliyyat ulaşdırma məsələsidir və bəyannamədə Zəngəzur koridorunun, Zəngəzur dəhlizinin açılması ilə bağlı çox açıq ifadələr öz əksini tapmışdır. Bu da 2-ci Qarabağ savaşından sonra yaranmış yeni geosiyasi vəziyyətin nəticəsidir. Bugün biz Türkiyəni və Azərbaycanı dəmir yolu ilə, avtomobil yolu ilə birləşdirəcək Zəngəzur dəhlizi haqqında nəinki danışırıq, biz əməli praktiki işlərlə bu dəhlizi, bu koridoru yaradırıq. Prezident Rəcəb Tayyib Ərdoğan da qeyd edib ki, Şuşa bəyannaməsi yeni dövrdə Türkiyə-Azərbaycan münasibətləri üçün yol xəritəsini müəyyənləşdirir və əlaqələrin inkişafında yeni tarixi mərhələyə qədəm qoyulur. Dəyərli qardaşımın da ifadə etdiyi gibi, özəlliklə tək millət, iki dövlət təməlində yüksəltdiyimiz ilişkilərimizi daha da ileriyə taşıyacaq yeni bir tarixi adımı attıq. Bu adım önemli ve bunu bundan sonraki süreçte daha da güçlendireceğiz. Güçlendirerek yolumuza da devam edeceğiz. Biraz önce kardeşimin ifade ettiği Şuşa beyannamesiyle ilişkilerimizin yeni dönemdeki yol haritasını belirledik. Ve 11 A4 sayfası bu beyanname Şuşa'da bugün hayatiyet kazanıyor. Bu çok çok önemli. Ve Türkiye-Azerbaycan arasındaki bu beyannamenin içeriği birçok şeyleri kapsadığı gibi bundan sonra geleceğe yönelik adımları atarken artık sadece iki ülke değil bölgeyi kapsayan bir kararlılığın burada yattığını görüyoruz. Azərbaycanla Türkiyə arasında əlaqələrin ən yüksək səviyyədə inkişafını nəzərdə tutan Şuşa bəyannaməsi Azərbaycan üçün çox önəmli bir tarixdə, Milli Qurtuluş günündə və Qars müqaviləsindən 100 il sonra imzalanıb.